Azərqazın içiləri, bax, cəmatın qazı samay təliyilər, bax, bu da, bax, kompresör, bax, bu da, damadan da hava gəlir, damadan anında hava gəlir, adı məqə oradakı cümləmədir, bu cümləmə cümlə nə qədər olur, nə qədər, damada nə qədər hava gəlir, damadın cümlə nə qədər olur, bax, bu da, hansı qazlarası, Anda qadır qovda gizlər. Gizlər. Gecər evdə də qaz açırsan hava. Çayqaca girilməzsin hava. Neyə qırı? Nə qədər oğlu verirsən ki, indi yerin qovdu. Qadır ha. Səliyən rayonunda. Qadır ha.